Bizim bu ölkə ki var, aksaqqallar ölkəsidir. Bizim bu ölkə ki var, aksaqqallar ölkəsidir. Biri Xanış əmimiz, Lerik onun adresidir. Nə qazandı həyatda zəhmətinin bəhrəsidir. Yüksəlib zəhmət ilə Adsana Lerikli Xanış. Yüksəlib zəhmət ilə Adsana Lerikli Xanış. Sənəti çoban olsa da alimdən seçilməyib. Elə bir zirvəli dağdır ki, zərrə kiçilməyib. O ilahidən başqa heç bir kəsə əyilməyib. Açıq alnı ilə baxıb dövrana Lerikli Xanış. Yüksəlib zəhməti ilə Adsana Lerikli Xanış. Cavanlıq çağlarında sənət həvəskarı idi. Cavanlıq çağlarında sənət həvəskarı idi. Elə zurna çalandı, dillərin şüarı idi. Doğrudan da bu kişi sənət sənətkarı idi. Çox qurub soboylara toyxana Lerikli Xanış. Yüksəlib zəhməti ilə Adsana Lerikli Xanış. Zəhmətkeş bəndəsi ilə Allah fəxarət eylədi. Üstünə nəzər salıb, hər an nəzarət eylədi. Ürəyin şad elədi, gör necə qismət eylədi. Əyləşdi prezidentlə yan-yana Lerikli Xanış. Yüksəlib zəhməti ilə Adsana Lerikli Xanış. Gözümüzün qabağındaydı. Nə məharətli idi. Əməl Allaha xatir düz istiqamətli idi. Əmimiz Xanış kişi Hatəm səxavətli idi. Kəsərdi 100 qoyunun qurbana Lerikli Xanış. Yüksəlib zəhməti ilə Adsana Lerikli Xanış. Zəhmətkeş insanların itirməyək əməyini. Çün xalqına vermişdi təmiz, sadə ürəyini. Minnətsiz, pul parasız eyliyərdi köməyini. Əl tutub çox yıxılan insana Lerikli Xanış. Yüksəlib zəhməti ilə Adsana Lerikli Xanış. Bizim Lerik rayonu rayonların göyçəyidir. Ağsaqqal heyətimiz cavanların dəstəyidir. Bu da bir ilahinin mükafatıdır, istəyidir. Tanınıb doğma Azərbaycana Lerikli Xanış. Yüksəlib zəhməti ilə Adsana Lerikli Xanış. O vaxtdan yaddaşlara belə bir mənzərə düşüb. Atası Kamil kişi, sorağı dillərə düşüb. Mir Cəfər Baqirovla Kamil kişi çox görüşüb. Dəfələrlə deyibdir ekrana Lerikli Xanış. Yüksəlib zəhməti ilə Adsana Lerikli Xanış. Baqirovla görüşüb belə bir imkanı olub. Bağırovla görüşüb belə bir imkanı olub, o vətən müharibəsinin veteranı olub. Şəhidlik qismət olub, vətənin qurbanı olub. Atın da layiqdir, şöhrət şana, Lerikli Xanış. Yüksəlib zəhməti ilə Adsana Lerikli Xanış. Atası şəhid oldu, qaldı həsrət atasına. 7-8 yaşında düşdü
həyat balasına. Min zülümlə böyüyüb çıxdım millət arasına. İşlərin saldı səliqə, sahmana lerikli xanış. Yüksəlib zəhməti ilə atsana lerikli xanış. Canının bir parası, göz nuru, gözün qarası. Afqanistanda şəhid olubdur Hüseyn balası. Sənə rəhmət, sənə rəhmət, ey şəhidlər atası. Bir də səndən çətin doğar ana lerikli xanış. Yüksəlib zəhməti ilə atsana lerikli xanış. Acab. Eşidirdik hamımız biz Qarabağ fəryadını. Eşidirdik hamımız biz Qarabağ fəryadını. Qəlbinə həkk eylədi xanış Qarabağ adını. Vətənə qurban veribdir o şəhid övladını. Qeyrətlə zərbə vurdu düşmana lerikli xanış. Yüksəlib zəhməti ilə atsana lerikli xanış. Üç şəhid verən kişi. Üç şəhid verən kişi nə cür qəhrəman olmayır? 22 övlad saxlamaq asan olmayır. Allah da şahidimdir, bir misram yalan olmayır. Mənliyim də yaraşır, dastana lerikli xanış. Yüksəlib zəhməti ilə atsana lerikli xanış. Aqsaqqal, nurun ilə işıqlandırdım vətəni. Fərman Allahın idi, qeydi təmiz ağ kəfəni. İnşallah Allah Taala savab əməllərlə səni aparar o cənnəti rizmanan lerikli xanış. Yüksəlib zəhməti ilə atsana lerikli xanış. Allah səni rəhmət eləsin xanış əlim.